Kiev Ukrayna silahlı qüvvələrinin vədedilmiş silahların 98% -dən çoxunu Qərbdən aldığına dair Pentagonun qiymətləndirməsinə şübhə ilə yanaşır. Bu barədə xəbəri APA İnformasiya Agentliyi yayıb. Ukrayna prezident aparatının rəsmisi Mikhailo Podolyak bildirib ki, Çevin silah-sursat təchizatı müharibə aparmaq üçün kifayət etməyəcək. Bundan əvvəl NATO-nun Avropadakı Birləşmiş Qüvvələrinin komandanı General Christopher Cavoli Amerika Birləşmiş Ştatlarının kongresdə keçirilən dinləmələrdə Ukrayna silahlı qüvvələrinin hücumu üçün vədedilmiş ağır texnikanın demək olar ki, hamısının alındığını bildirib. Podolyak Christopher Cavolinin sözlərinə işarə edərək deyib ki, daha çox vasitə olmalıdır. Ukrayna ordusunda həqiqətən mermi çatışmazlığı var.